Saat hələ 5-ə 10 dəqiqə qalır. Qoy 5 olsun, başlayaram. Gör stolumun üstü nə haldadır. Belə yerdə dərs oxumaq olar. Yaxşısı buda əvvəl buranı yığışdırım. Elə bil biraz acımışam, bəlkə nəsə yeyim. Bu video nədir belə hamı paylaşıb. Saat lap gecə yarısı olub ki, indi yatım, səhər 6-da durub dərs oxuyaram. Bütün bunlar sizə də tanış gəlir. Etməli olduğumuz işi ertələmək, onun yerinə başqa vaxt dünyanın ən mənasız işi kimi görünən işləri etmək. Bir tərəfdən gördüyümüz işlərin heç birindən həzz ala bilməmək, bir tərəfdən də içimizdə bizə əslində görməli olduğumuz işi xatırladan, bizi narahat edən səs. İngilis dilində procrastination adlanan bu terminin ən yaxşı tərifi Klingsegin 2013-cü ildə yayımlanan bir məqaləsində verilib. Vacib və ya şəxsi məqsədlərimiz üçün önəmli olan bir işi, mümkün neqativ nəticələrini bilə-bilə könüllü şəkildə ertələmək. Gəlin əvvəl baxaq ki, işləri ertələməyimizin səbəbləri nələrdir və hansı nəticələrə gətirib çıxara bilər. Sonra da necə öhdəsindən gəlmək olar, ondan danışaq. Ertələməyimizin ilk səbəbi həmin işi gözümüzdə böyütməyimiz və onun haqqında həddindən artıq düşünməyimizdir. Məsələn, idman zalına gedəcəksinizsə, ertələyən bir insan düşünür ki, durum gərək ayaqqabılarımı geyinim, evi rahatlayıb çıxım, minim avtobusa gedim idman zalına. Paltarlarımı dəyişim, 30 dəqiqə velosiped sürüb 30 dəqiqədə ağırlıq qaldırım. Sonra duş qəbul edim, təzədən minim avtobusa qayıdım evə. Belə düşünəndə avtomatik olaraq iş bizə çox çətin görünür və sonra edərəm deyirik. İnsanların hərəkətə keçməsinin iki əsas səbəbi var. Ya bir işi görməyin özü bizi yaxşı hiss etdirir. Məsələn, futbola baxmaq ya da oyun oynamaq. Ya da o işi edib bitirdikdən sonra alacağımız nəticənin bizi xoşbəxt edəcəyini düşünürük. Məsələn, imtahana hazırlaşıb sertifikat almaq. Beynimizin prefrontal korteks adlandırılan hissəsi rasional, uzun müddətdə bizə fayda verəcək işləri, yəni ikinci növ işləri sevsə də, hisslər və əhval-ruhiyyə ilə bağlı olan limbik sistem əyləncəni və dərhal həzz almağı, yəni birinci növ işləri sevir. Təxmin eləyə bilərsiniz, biz hansı növ işləri daha çox ertələyirik? Əlbəttə ki, ikinciləri. Görmüsünüz kimsə desin ki, bugün PlayStation oynamaq istəmirəm, sabah baxarıq. Ona görə ki, birinci halda bizdə daxili motivasiya olur və asanlıqla o işi görürük. İkinci halda isə xarici motivasiyaya ehtiyac duyuruq. Xarici motivasiya bizi məcbur edəcək bir şey, məsələn, işin son təslim tarixi və ya mükafat ola bilər, məsələn, alacağımız pul. Digər bir səbəb isə işi görməyə başlamaq üçün mükəmməl şəraiti gözləməyimizdir. Evdə səs-küy olmamalı, otağımız təmiz, enerjimiz yerində olmalıdır. Hava günəşlidirsə, belə gözəl havada dərs oxuyarlar. Hava yağışlıdırsa, necə də yatmaq havasıdır, deyirik. Axtardığımız və tam olaraq nə olduğunu özümüz də bilmədiyimiz o mükəmməl şərait yaranmadığına görə heç nə etmirik. Gəlin işləri ertələməklə bağlı bir neçə maraqlı məqama baxaq. Ertələyən insanlarda özünü, hisslərini və zamanı idarə etmə bacarıqları əskik olur. Bu davranış eyni zamanda depressiya, narahatlıq, stres və həyatından razı qalmamaq kimi nəticələri də gətirib çıxarır. Başqa bir maraqlı fakt da odur ki, mühafizəkar insanlar işlərini yubadanda bunu daxili keyfiyyətləri ilə, məsələn, bacarıqsızlıq, intizamsızlıq, liberallar isə xarici faktorlarla, məsələn, texnologiyanın inkişafı ilə əlaqələndirir. Araşdırmalar göstərir ki, iş həyatında ertələyən insanların maaşları daha aşağı olur, qısa müddətli işləyir və ya işsiz olurlar. Qeyd etdiyim faktlar müxtəlif ölkələrdə müxtəlif metodlarla edilmiş araşdırmaların nəticələridir və təbii ki, bunları ümumiləşdirmək olmaz. Ancaq bir məqamda hamımız razılaşarıq ki, işlərimizi ertələməsək daha stressiz yaşayar və nail olmaq istədiklərimiz üçün daha rahat çalışa bilərik. Nə qədər şablon görünsə də, ertələməyin öhdəsindən gəlmək üçün bircə variant var. O da hərəkətə keçmək. Özünüzə göstərdiyiniz müqavimətə qalib gəlib hərəkətə keçmək. Videonun bundan sonraki hissəsində sizə hərəkətə keçməyi asanlaşdırmaq üçün 5 metoddan danışacağam. 1. Kaizen metodu. Bu metod Yaponiyada Masaaki Imai tərəfindən kəşf edilib və əsasən idarə etmə sahəsində istifadə olunur. Kai dəyişim, zen isə müdriklik deməkdir. Metodun əsas fikri birdən-birə və sürətlə yox,
yavaş-yavaş və zamanla dəyişməyə çalışmaqdır. Metodu tətbiq etmək isə çox asandır. Ertələdiyiniz iş nədirsə, hər gün eyni saatda 1 dəqiqəlik onu edirsiniz. Bəli, səhv eşitmədiniz. Sadəcə olaraq 60 saniyə. Bir müddətdən sonra sanki öz beyninizə sübut etmiş olursunuz ki, bax, mən istəyəndə bu işi edə bilirəm. Sonra istəyinizə uyğun olaraq bu vaxtı artıra bilərsiniz. İkinci metod, özünüzə mükafat vermək. Məsələn, bu işi qurtarım, ən sevdiyim serialı izləyəcəm, dostumla görüşəcəm, həftə sonu tam istirahət edəcəm və s. Uşaqlıqdan bəri bizə sakit dursan evə gedəndə sənə şokolad verərəm deyildiyi üçün etdiyimiz hər şey qarşısında mükafat gözləyirik. Ona görə də bu metod ən effektiv olanlardan biridir. 3. Rituallar yaratmaq. Mən hər dəfə dərs oxumazdan əvvəl bir fincan kofe içirəm. Dərsə başlamazdan əvvəl kofe içmək mənim ritualımdır. Artıq beynimdə formalaşıb ki, kofe içiriksə, deməli bundan sonra dərs oxumaq vaxtıdır. Beləcə, çətinlik çəkmədən dərslərimə başlaya bilirəm. 4. 5 saniyə qaydası. Bu metod CNN kanalının şərhçilərindən biri olan Mel Robbins tərəfindən kəşf olunub. Hətta eyni adlı kitabı da var. Bu qayda deyir ki, işlərə başlamağa qərar verdiyiniz anda 5-dən geriyə doğru sayın və başlayın. Bu qayda çox sadə görünür. Bəs niyə bu qədər effektivdir? Adətən geri sayım nələrdə olur? Məsələn, qaçış yarışlarında. Geriyə doğru sayılır və idmançılar qaçmağa başlayır. Ya da xatırlayırsınızsa, elə bu yaxınlarda Elon Musk tərəfindən Falcon Heavy raketi ilə Tesla avtomobili Marsa göndərildi. Bu zaman ondan geriyə doğru sayıldı və 0-da raket havaya qalxdı. Bu misallardan da göründüyü kimi, beynimizdə belə bir şablon yaranıb ki, geriyə doğru sayım varsa, deməli nəsə önəmli bir şey olacaq. Eyni qayda ilə bir işi görməyə qərar verib geriyə doğru sayanda, beyin vacib nəsə olacağını düşünür və vaxt tapmır ki, sizə gəl əvvəl bir Angry Bird oynayaq, sonra başlayarıq desin. 5. Süni deadline'lar və süni öhdəliklər yaratmaq. Əvvəlcə onu qeyd edim ki, ertələməyin özünün də 2 növü var. Birincisi, konkret deadline'ı, yəni son təslim tarixi olan bir işi ertələmək. Məsələn, imtahana hazırlaşmağı. Digər isə heç bir deadline olmayan, yalnızca yaxşı nəticələri olacağına inandığımız üçün etmək istədiyimiz işləri ertələmək. Məsələn, idman etmək. Birinci halda işləri son günə qədər ertələyib, son gün bütün işi bitirməyə çalışırıq. Məsələn, şənbə günü olan imtahana cümə gecəsi oyaq qalıb hazırlaşmaq. İkinci növ işləri isə bizim həyatımız, sağlamlığımız üçün daha önəmli olsalar da, deadline olmadığı üçün aylarca ertələyə bilirik və bəzən onu etməkdən belə əl çəkirik. Belə olan halda süni deadline yaratmaq və ya o iş üçün üzərinizə öhdəlik götürmək lazımdır. Bu məqsədlə sosial şəbəkələrdə istifadə etmək olar. Məsələn, 2 ay əvvəl öz-özümə 40 gün erkən oyanmaq sözü verdim. Lakin bilirdim ki, öz-özümüzə verdiyimiz sözləri çox vaxt tuta bilmirik. Ona görə başladım hər gün oyananda telefon ekranının şəklini çəkib sosial şəbəkələrdə paylaşmağa və nə etdiyimi insanlara deməyə. Belə olanda sanki cəmiyyət qarşısında bir məsuliyyət yaranır və hər gün eyni saatda oyanmağa məcbur hiss edirsiniz. Bu, elmi ədəbiyyatlarda fear of public embarrassment, cəmiyyət qarşısında utanmaq qorxusu adlanır. Heç kim istəməz ki, yaxın insanları tərəfindən iradəsiz, başladığını bitirə bilməyən bir insan kimi tanınsın. Ona görə bu metod çox effektivdir. Başqa bir misal verək. Deyək ki, ingilis dili öyrənmək istəyirsiniz. Sizin kimi öyrənmək istəyən bir dostunuz ya da qrup yoldaşınız var. Onunla danışıb deyirsiniz ki, bir həftə sonra şənbə günü sənə yiyəlik halı izah eləyəcəm. O da sizə izah eləmək üçün başqa bir mövzu seçir. Beləliklə, həm ikiniz də özünüz üçün süni deadline yaratmış olursunuz, həm də öyrətmək üçün öyrəndiyinizə görə daha yaxşı yadınızda qalır. Bu misalları görmək istədiyiniz işlərə görə artırmaq olar. Əsas olan odur ki, yoxlayaraq sizin üçün ən faydalı olan metodu tapasınız və onu vərdiş halına gətirib işlərinizi ertələməyi mümkün qədər azaldasınız. Sizin də bildiyiniz və yoxlayıb nəticəsini gördüyünüz metodlar varsa, videonun rəy bölməsində bizimlə paylaşa bilərsiniz. Videonu bəyəndinizsə, dostlarınızla paylaşmağı və kanalımıza abunə olmağı unutmayın.